Cəlilabad rayonunda heyvanların infeksion xəstəliklərə qarşı kütləvi peyvəndlənməsinə başlanılıb. Bu məqsədlə sahə baytar həkimləri gücləndirilmiş iş rejimində fəaliyyət göstərməyə başlayıblar. İlkin olaraq iri buynuzlu heyvanlarda müəyyən xəstəliklərin olub olmaması üçün onlardan qan nümunələri götürülür. İndiyə kimi 3164 heyvandan götürülmüş qan nümunələrində hətta bürsülyoz xəstəliyi də aşkar olunub. 3164 baş qan nümunəsindən 2 baş xəstəliyə diaqnoz kabinet tərəfdə şübhəli olduğu üçün Selen Zona Baytar Laboratoriyasına göndərilmiş. Həmin Zona Baytar Laboratoriyasında xəstəlik tam təsdiqini tapmışdır. Reaksiya müsbət olmuşdur. Tərəfimizdən həmin heyvan xəstəliyin təlimat əsasında çıxış olunmuşdur. Eyni vaxtda heyvanlara qara yara xəstəliyinə qarşı peyvəndlər də vurulur. Bu məqsədlə Dövlət Baytarlıq Xidməti tərəfindən rayona 90020 doza vaksin gətirilib. Ev heyvanları ilə yanaşı itlərə də quduzluq əleyhinə peyvəndlər vurulur. Hal-hazırda rayonda iri buynuzlu heyvanlara görə qan alma kampaniyası, iri buynuzlu heyvanlarda qara yara xəstəliyi, itlərdə quduzluq xəstəliyi, tək tırnaqlı heyvanlarda qara yara xəstəliyinə qarşı tədbir aparılır. İri buynuzlu heyvanların qara yarası tam başa çatdırılmışdır. İtlərdə quduzluq xəstəliyi başa çatmaq üzrədir. Qeyd edək ki, rayonda 99000-dən yuxarı xırda buynuzlu, 123000-ə yaxın isə iri buynuzlu heyvan var. Heyvanların sağlamlığının qorunması üçün rayonda 17 sahə baytar məntəqəsi yaradılıb.